Sualə gəldikdə isə sual belədir. Qardaş soruşur ki, aptek biznesinə girişmək icazəlidirmi? Əgər icazəlidirsə, hansısa bu ticarətdə hansısa qadağan olunan dərmanlar varmı və ya hətta nələrsa varmı ki, onları bilmək lazımdır? Təxmini bu cür sualdır. Və cavab Allahın izniylə odur ki, aptek ticarətinə girmək, təbiri daha aydın olsun deyə, yəni aptekdə dərman satmaq ila dərman ticarəti ilə məşğul olmaq ümumən icazəlidir. Təbii ki, bəzi qadağan olunan şeylər var ki, olar satmaq olmaz. Məsələn, ilk öncə baxmaq lazımdır ki, o satılan dərmanlar, yəni dövlət o dərmanlara icazə verir satmağa yoxsa yox. Yəni rəsmi qeydiyyatdan keçmiş, ölkədə qanun pozuntusu olmadan daxil edilən dərmanlar olmalıdır ki, bu rəsmi olsun. Həmçinin, məsələn, əgər bilsən ki, o satılan dərman hansısa haramların edilməsinə səbəbdir, məsələn, və ya hətta o günahların işlənməsində vasitə kimi istifadə olunur. Zina və s. kimi və ya bəzi cinayətlərdə istifadə olunur. Və bəzi pis adətlərdə, pis vərdişlərdə istifadə olunur və bunu dəqiq bildiyin halda satmırsan. Və bu beləlikdə elə şeylər var, elə dərmanlar var ki, onun istifadəsi məsləhətləndi. Bəzi adamlara satılır, bəzi adamlara satılmır. Və satıcı bunları bilməlidir. Və dediyim kimi, spirtdi məsələn, satılması tibbi məqsədlərlən icazəlidir. Və bunun təfsilatı var. Və yəni tibbi spirt ki var, bu təbii ki kimsə alıb onu, sən bilsən ki, kimsə gəlib səndən bunu alıb gedib özünü öldürmək istəyir və yaxud da özünü özünə zərər yetirmək istəyir və ya içib, e, yəni sarhoş olmaq istəyir. Təb təbii ki, onda satmırsan. Baxın, sən bunu bilirsən ki, tibbi məqsədlə istifadə olunur. Və bir də qeyd olunur ki, qeydlərdə məsələn, e, mücərrəd olaraq zənlərə baş vurulmur. Zən arxasınca gedilmir ki, ha, hə, birdən bu belə olar, birdən belə olar. Sən dəqiq bilsən ki, bu belə olacaq, onda satmırsan. Çünki bu ümumi istifadəsi şəxsdən-şəxsə dəyişir. Orda ola bilsin ki, məsələn, iynə şprizlər satılır. Bu şpirislər adətən məlumdur ki, müalicə məqsədi ilə satılır da. Ona görə ümumən dərman şpirisdir, iynədir. Bunlar insanın incidən şeyidir, lakin ə, bu incidir deyə onu satmaq harama girmir, çünki bu məlumdur ki, müalicə üçündür. Və bəzi dərmanlar acıdır. E, Qeyr-əyhmanirrahim Allah buyurur ki, dərmanın acılığına dözməyən şəfaanın şirinliyini dadmaz bu aydındır da bəzi dərmanlar azıdır. İndi sən bunu satmayasansan ki və ya şübəli satmayasansan, kimsə gedib ondan narkotik ə, məsələn hansısa ə, özü üçün narkotik maddələrdə istifadə edəcəksən, satmayasansan. Əlbəttə bilsən ki narkomandır, heç vermə. Gəldi narkoman alır ə, və uzaqlaşdır və s. belə. Bilirsən ki bunu bu üçün istifadə edir. Və bu başqa bütün ticarət növlərində də belədir. Ümumən əslə halal olan bir şeyi haram üçün istifadə etmək istəyən insanı uzaqlaşdırırsan. Və bunun kimi Dərmanlar baxılmalıdır, xülasə, rəsmi olsun, zərərli dərmanlar olmasın, mötəbər yerlərdən, etibarlı yerlərdən gəlsin dərmanlar və s. və bəzi qadağaları da gözləməklə insan Allahın izniylə dərman ticarəti ilə məşğul ola bilər. Həmçinin baxılmalıdır ki, bəzi dərmanların keyfiyyəti azaldılıb gətirilir, farışı bir saxta dərmanlar gətirilir. Bu kimi şeylər olmaz və həmçinin də insanların ehtiyac olan vaxtı bəzi daha su hallardan sui-istifadə eləmək olmaz. Bu, bu kimi hallarda insaf gözlənilməlidir. Məsələn, xəstəlik vaxtı, korona vaxtı gördüm bəziləri qaldırırdı bəzi dərmanların qiymətlərini və sui-istifadə halları olmaz. İnsaflı olmaq lazımdır və insan sui-istifadə hallarına görə günah qazanır və bunu bilməlidir. Və bu qədər. Yəni ümidvaram ki, bu qədər məsələləri bilmək kifayət edir. Daha düzün Allah bilir. Salamiyyət.